Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Hər zaman olduğu kimi, bəli, Gəncə şəhərində ən ucuz maşınlar bizdədir. Və hər axşam inşallah ofisimizdə canlı yayım açaraq sizlərin maşın haqqında sorğu sualınızı inşallah cavablandırarıq. Və maşınla bağlı nə çətinliyiniz varsa da canlı yayımızda əlaqə saxlayarıq. İnşallah problemi hər hansı bir maşının öhdəsindən gələ bilmədiyiniz varsa da, hər hansı bir maşının problemini aradan qaldıra bilmirsə, əlaqə saxlayın, canla başla, bir dost kimi, bir qardaş kimi inşallah sizin qulluğunuza duraram və köməklik göstərərəm. Və dəyərli dostlarım, ümumiyyətcə hər birimizə belə deyək ki, biz bir-birimizə dəstək olmalıyıq. Mən deyim ki, birini tanımıram, bir neçəsini tanımıram. Mən nə usta deyiləm, nə də ki, usta sahəsində çalışıram. Bizim sahəmiz ancaq alverdir və salon kimi fəaliyyət göstərir. Sadəcə olaraq anlayışımız olduğundan dərdi tapılmayan maşınlara, dərdi inşallah tapılan hər birinin problemini aradan qaldıra bilmədiyiniz hər hansı bir maşın varsa da əlaqə saxlayın. Şəxsən mən özüm sizlərə dəstək olaraq bir dost kimi, bir qardaş kimi təmannasız qulluğunuzdayam, inşallah köməklik göstərirəm. Və satdıq hər hansı bir maşınınız varsa da hər birinizi Gəncə avtosalonumuzda, Yeni Gəncədə, Yarmarkanın yanında səhifədə yəqin ki görürsünüz, əlaqə nömrəmiz də var. Hər birinizi salonumuzda gözləyirəm. May ayının 26-sından başlayaraq hər birinizi inşallah canlı yayımda dəstəyinizi və özünüzü gözləyirəm. Öpürəm sizləri, gecəniz xeyrə qalsın.